Son dəqiqə xəbərlər Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq rəsmi məlumat təqdim edib. Qafqaz.info AZ xəbər verir ki, həmin məlumata görə təqsirləndirilən şəxs Qabil Əmrah oğlu Məmmədov barəsində Azərbaycan Cinayət Prosessual Məcəlləsinin 467-13-4 maddəsinin tələbinə əsasən rəsmi xəbərdarlıq olunub. Bildirilib ki, Qabil Məmmədov şəxsiyyət vəsiqəsi ilə birlikdə 17 aprel 2025-ci il tarixində saat 10:00-da Bakı şəhəri Binəqədi rayonunun Dərnəgül yaşayış sahəsi 21-ci dağlıq sahəsi 3105-ci məhəllə ünvanında Baş Prokurorluğun İstintaq İdarəsinin inzibati binasına gəlməlidir. Cinayət Məcəlləsinin 24 maddəsi ilə ittiham olunan Qabil Məmmədov 2015-2017-ci illər ərzində ayrı-ayrı şəxsləri dövlət orqanlarında işə düzəltmək və onlara pensiya və sosial müavinət veriləcəyi adı ilə 10 nəfəri aldadıb. Həmin şəxslərdən 27.000 manat pul alıb. O eyni zamanda sosial media hesablarından açıq terrorçuluğa çağırışlar edib. Qeyd edək ki, daha öncə Qabil Məmmədov barəsində məhkəmə tərəfindən həbs qətimkan tədbiri seçilib və axtarışa verilib. Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq rəsmi məlumat təqdim edib. Qafqaz.info AZ xəbər verir ki, həmin məlumata görə təqsirləndirilən şəxs Qabil Əmrah oğlu Məmmədov barəsində Azərbaycan Cinayət Prosessual Məcəlləsinin 467-13-4 maddəsinin tələbinə əsasən rəsmi xəbərdarlıq olunub. Bildirilib ki, Qabil Məmmədov şəxsiyyət vəsiqəsi ilə birlikdə 17 aprel 2025-ci il tarixində saat 10:00-da Bakı şəhəri Binəqədi rayonunun Dərnəgül yaşayış sahəsi 21-ci dağlıq sahəsi 3105-ci məhəllə ünvanında Baş Prokurorluğun İstintaq İdarəsinin inzibati binasına gəlməlidir. Cinayət Məcəlləsinin 24 maddəsi ilə ittiham olunan Qabil Məmmədov 2015-2017-ci illər ərzində ayrı-ayrı şəxsləri dövlət orqanlarında işə düzəltmək və onlara pensiya və sosial müavinət veriləcəyi adı ilə 10 nəfəri aldadıb.